Növbəti sujetimizdə qapısı Londonda saxlandığı iddia edilən yaşı 600-dən çox olan məscidlə tanış olacaqsınız. Bu tarixi abidə Qubanın Susay kəndində yerləşir, abidənin tarixçilər tərəfindən araşdırılmasına ehtiyac var. Əməkdaşlarımızın həmin məsciddən hazırladığı reportajı izləyək. Qubanın Susay kəndi rayon mərkəzindən 30 kilometrlik məsafədə yerləşir. Bəzi mənbələrə görə bu kəndin yaşı 4000 ildən çoxdur. Kəndin qədimliyini bildirən abidələrdən biri də 14-15-ci əsrlərə aid olan məsciddir. Məscidin inşasında çaydaşından və kəndin yaxınlığında yerləşən Baxça dərəsi adlanan yerdən çıxarılan kərpiclərdən istifadə olunub. Bu kərpiclər yüngül olduğu qədər də möhkəm və nəmə dözümlüdür. Əvvəl binanın damı piramida şəklində olub. Lakin restorasiyadan sonra dam günbəz formasına salınıb. Binanın dəhlizində daş üzərində ərəb əlifbası ilə yazılar var. Lakin mütəxəssislər bu yazıları oxumaqda çətinlik çəkirlər. Kənd sakinlərinin dediyinə görə eynilə bu qapıdan ikinci girişdə də olub. Lakin 1918-ci ildə Azərbaycana gələn ingilislər qapının bir tayını Londona aparıb. Hazırda həmin qapının Londonda saxlandığı iddia edilir. Qapıların üzərində onu hazırlayan ustanın adı və hazırlandığı tarix hicri təqvimi ilə 721-ci il göstərilib. Uzun illər məsciddə işləyən 80 yaşlı Məmməd Tağı Pəncəliyevin sözlərinə görə qapılar bütöv palıd ağacından yolunub. Məscidin daxilindəki sütunlar da palıddandı. Kəndimizdə 7 para kənd olub. O kəndlərin mərkəzində tikiblər, meşidi ki, hamısı bir yerə yığılsın. Sonra nə səbəbdənsə o meşid dağılıb. Ona vəzində getib tikiblər burada, bu 7 parakənddə yığılıb bir yerdə məskunlaşıblar. Sovet dövründə meşdiləmişlə taxılın var. Kənd sakinlərinin sözlərinə görə məsciddə araşdırılmalı bir çox məqamlar var. Məsələn, sütunların üzərindəki bəzi işarələrin mənası hələ də qaranlıq qalıb. Lakin tarixçilər nədənsə bura maraq göstərmir. Bununla belə həmin məscid yeri əhəmiyyətli tarixi abidələr siyahısına daxildir və dövlət tərəfindən qorunur. Ümumilikdə Susay kəndində daxil olduğu Alpan inzibati ərazi dairəsinin ərazisində 4 məscid və 1 türbə tarixi abidə kimi qorunur. Çingiz Vaqifoğlu, Sahib Məmmədov, Quba. Çeçenistanda beynəlxalq döyüş üzrə hakimlik seminarı keçirilib, Azərbaycanın nümayəndələrində iştirak etdiyi tədbirlər.